Niyam Salami, sana ananın südü halaldı kardeş. Azerbaycan toylarından ne kadar pul kazanmışsan hamısı halalın olsun. Kişi oğlu kişisen, kaş muğannilerin hamısı ile senin kim olaydı? Öpürem, peçat danışmışsan. Sizlerin hoş gördük sizleri. Malum meseledir ki, böyle SMS böyle şeyleri yığıştırdılar. Böyle şeyler dendi ki, bir tane SMS yığıştırdılar. SMS yığıştırdılar ama çok pis, çok ağır. Gündə yaşayırıq. Müharibə dövrü yaxşı idi. Lap belə müharibə dövrü var idi. Ya qara çörəzad alırdın, yirdin ha. Yasamalda yaşayırdım onda. Kirayə qalırdım. Onda kirayə pulu verə bilirdim. İndi kirayə qalanlar kirayə pulu verə bilmir. Başa düşdünüz? Kirayə pulu ay cəmaat verə bilmir. Cəmaat acından ölür. Əgər bir iki dənə səhnədə müğənni var idisə, səhnə müğənnisi toyda, hər şeyi onunla ölçmək olmaz ki, müğənnilərdə pul var. Müğənnilər niyə danışır? Sizdə diyor pul yoxdur, siz niyə danışırsınız? Mən öz adımdan boş danışmıram. Ailəmin, nəslimin, qonşumun, hər kəsin adı ilə də danışıram. Çünki mən görürəm bunları. Başa düşdünüz, biz neyniyə? Neyniyə? Çimərliklər ki açıldı. Kimdir indi gedən soyuqda, çimərlikdə, çimənti, sətəlcəm olsun? İmmuniteti de daha da düştü, hastalık tutsun onu. İnki dermanlar da Hindistan'dan gelme, bilinmir hardan gelmedi. Zırhı özüra, sonra da tut hastalığı, düş bu hekimlerin dalıyca, pul da yoktu hekimle pul harcamaya. Ha? Cemaat neynesi, ne neyniye, neyniye? Bilmirəm ki neyniye. Hara kaçayım, hara neyniye? Kime diye derdimizi? Təklif nədir bəs? Nə danışırsan deyirlər ki, niyəm az danış, səni tutub apararlar. Məni niyə tutub aparırlar? Niyə, niyə bu nə sözdür mənə deyirsiniz? Bu söz mənə əzəbləşdirib ki, niyəm az danış, səni tutub apararlar. Niyə? Xalqımın əleyhinə, azadına bir söz deyirəm. Torpağımı sevmirəm. Ya prezidenti bir sevən adam deyirəm. Ya nə? Nə? Nə də nə? Və oturanlar nə iş görürsünüz? Nə iş görürsünüz? Pul yığırsınız, gedirsiniz, cemaatin qabağını kəsirsiniz ki, SMS almışsan, 200 manatsa, dünən, mənim dostumun üstünə gəliblər ki, səni basacaq, belə eləyəcək, aparacaq. Nə var, nə var, pulu da yoxdur, ödəyə də bilmir. Çıxıb bayra, hə, sənin icazın var, hə, bu nə bir abırçılıqdır, öz başımızı kəsirik. Özü, öz qılıncımızla öz başımızı kəsirik. Bu necə olacaq? Mən istəmir, evin toyu, sonsu olan deyil. Bundan sonra nə toy? Bundan sonra məhərrəm aydır, ən ağır aydır. Nə toy? Cəhənnəm heç olmasa elə bir yerlər var ki, açılsın ki, cəmaatın başını qarışdırın. Cəmaatın başı qarışsın, heç olmasa. Başa düşdün, o qədər nəsrini yoxdur ki, inək sağan da evində oturub inək sağmaq istəmir. İnəyini otarmaq istəmir. Əkin əkmək istəmir. Kəndçi çörək pişirmək istəmir təndirdə. O qədər nəsrini nəsi yoxdur. Ha belə şey deyərlər, neyiniyə mən bilmirəm ki. Mən bilmirəm əsəbimdən neyiniyə. Ki mən qalmışam avara. Siz ora yazın ki, mən neyiniyəm əsəbimdən, özümü öldürüm ya neyiniyəm. Siz deyin bəlkə o adam sayı çox olduğuna görə sizin, nə bilim, təkliflərə riayət eləyərəm ki, mən neyiniyəm bu xalqda neyiniyəm, bu torpaqda yaşı-yaşı neyiniyəm, necə dolanım neyiniyəm.